Salam dostlar, kanalıma hoş geldiniz. Bugün məktəb dərsində ən kiçik ortaq bölünən əkyob dərsini keçəcəyik. Bəli, ən kiçik ortaq bölünənin əkyob, yəni tapılması. Əkyob sözü onun qısaltmasıdır. Gördüyünüz kimi ə, k, o, b başlayıcı hərflərdir. Deməli, məsəl üçün iki bir ədəd nəzərdə tutun. Bu vərəyə baxaq. Birincisi ə, k, o, b. Mütərizə açmalıyıq birinci. Məsəl üçün uşaqlar 30 və 27 olsun. 27 və 30. Birinci uşaqlar keçən dərslərdə əbobda öyrənmişik ki, biz bunları sadə vurğulara ayırmalıyıq. Deməli, ən kiçik sadə ədədimiz təbii ki 2-dir. Bu ədəd cüt olduğu üçün ona bölünür. 15 alınır. 15 2-yə bölünür, ondan sonra 3 3-ə bölünür. Bəli. 5 sadə ədəddir, təkdə özünə bölünür. 1. Bu da 1. Cavabımız bu, yəni bunun sadə qurullarına aiddir. Sonra isə 27 ədədini ayırmalıyıq. 27. Bununla nə qoyuruq? Bu tək ədəddir. Yəni 2-yə bölünməz, 3-ə bölünər təbii ki də. 9. 9 3-ə bölünə bilər. 3 sadə ədəddir, özünə bölünər. 1. 1. İndi əbobda yanınıza gəlirsə, ortaq olanları tapıb böyüyünə vururduq, yadınızdadırsa. İndi isə burada birinci ortaq olan görürsünüz ki, burada 3 var. Buradan da birinci 3'ü qaralayırıq. Ortaq olmayanlar, gördüyünüz kimi ortaq olmayanları bərabər qoyuruq. Ortaq olmayanlar, ən böyüyünə baxırıq. Görürük ki, o birisində 2 dənə 3 ortaq deyil. 30 vurulsun. 2 3'ü qeyd edirik. Bərabər. İndi 30'u bu 3'lərə vuruq. 30 vur 3 90. 90 vur 3 270. Cavabımız alındı 270. Bu kadar sadə. Yetini yaxşı yazım. 270. Amma yəni bəzi ədədlər isə ona heç hesablama ehtiyac yoxdur. Məsəl üçün ə, k, o, b. Bərabər. Yəni qoyaq. 15 30. Uşaqlar gördüyümüz kimi burada 30 15'e bölünür. Bəli. Buna heç tapma ehtiyac var mı? 15 2 vurun 30. Yenə cavab 30 alınacaq. Ən kiçik deyil. Kiçiyini tapar. Kiçik də 30 olaraq. Amma 15'i yəni 30'a bölmək olmaz. Ona görə 15 götürmür. 15'i böyüdür. Yəni 30. 2 böyle bir ədəd. Məsələn bunu qoyaq A. Düstur yazayım. Əkyob A, B. A, B. Yəni bu ədədlərin tapmasını lazım deyil. Məsəl üçün A-nı B-yə bölmək olur. Deməli, əkyobun cavabı. Bunun kimi də A 30'dur, bu da 15'dir. Əkyobun cavabı olur A-nın özü. Neçə hissiyatda olsun? 15 olsun, o biri olsun 45. Birisi olsun. Yəni amma bir-birinə əsas bölünsün. Bu buna bölünsün. Onlar yəni bilmək olur ki, A böl B'dən ifadə elə bilirik. Burada da bunun düsturu. Başa düşdünüzmü? İndi əgər başa düşdünüzsə, başlayaq çalışmalara. Birinci sualımıza başlayaq. Ədədləri sadə vurğular ayırışını istifadə edərək əkyob A-B'ni tapın. İndi baxaq. Sadə vurğuların ayırışını istifadə edərək əkyobu tapaq. Birinci A variantına baxaq. A bərabərdir. A da bir ədəddir uşaqlar. A da bir ədəddir. B də bir ədəddir. Deməli, bunun sadə vurğuları A'nın 2, 2, 3, 5'dir. Yazıram mən də burada. Bunu ayrı bir dəftərdə yaza bilərsiniz. Yəni, qaralama özünüzün yanında qalsın deyə. B'nin də ayrışı 2, 2, 5, 7'dir. İndi uşaqlar, gəlin. Birinci, çox qəlidə getməyə. Yəni, sadə solunu tapaq. Bunların hasili, yəni bir ədəd də bərabərdir. 2 vur 2, 4, belə asanca tapa bilərik. Ya da 202 də yaza bilərsiniz. Məsəlcə yazandır, rahat olsun deyə 4 ayırdım
Yani rahat olsun. 4. 4 vur 3. 12. 12 vur 5. Yani bakın birinci bu ikisini vurdum. Sonra 3'ü bunlara vurdum. Sonra da bunu ona vurdum. 12 vur 5 beraber 60. Deməli A ədədimiz oldu 60. Bu kadar sade. Şimdi B ədədini tapayıq. B ədədi. 4 vur 5. Bula yani bu cəm 4'tür. Bir vuruqu hasili. Bunu 5'e vuranda 20. 20 ile 7'ye vuranda 140. 140. Bir ədədimiz oldu 140. Deməli, indi hesablayırıq ki, bunların əkobun, əkob AB-ni tapın. Əkobdan ayrıldıq dostlar. Əkob yazırdıq birinci. Mötərizəni açmaq heç vaxt yadınıza çıxmasın. Elə uşaqlar olur ki, əkob belə yazmayın. Yəni 60, 140. Bu tamamilə yanlışdır. Əkob 60, 140 bərabərdir. Deməli, əkobunu tapmaqdan ötürü 60. Birinci onu sadə vurğulanır. Cüt ədədi 2'ye bölünür. 30 cüt ədədi 2'ye bölünür. 15 cüt ədəd deyil ama 3'e bölünür. Ondan sonra 2'den sonra sadə 3, 5. 5 de sadə ədəd olduğu üçün özünə bölünür. Bu da bunun sadə vurğular ayrılışı. 140. 140. Deməli dostlar 2 sadə neymiş? Yəni cüt ədədi 2 35. Burada 3'e de bölünmür. 4 sadə değil. Bütün yani sadələr hansılardır yalnız saxlayın. Tek ədədlərin bəziləri. Tek ədədlərdə sadələr ola bilər. 7. Ama olmayanlar da ola bilər. Bunu özünüzə bazı. Heç vaxt uşaqlar yani cüt ədəddə sadədə adlanmayın. Məsəl üçün 70. Bu sadə değil. Sadələrin en az yani sadə olmayanların mürəkkəblərin en azı 3 bölən olur da. 1 mesela için 70 ayrı 1 özü. Azı cüt ədədi 2 bunu bildik. Yarısı 35. Yani çok dərine getmirik. Bir de 70. Yani 4 bölən oldu. Bunu bildik ki nədir? 35 5'e bölünür. 7 7 7 1. Deməli bunlarda ortak olanların altına xətt çəkin birinci. Tarih aldım. 2 bunda var mı? Bakalım. Var. İkisinde de var 2. 5 bunda da var. Deməli 140 vurulsun. 3 olar. Çünkü bunda bu yoktu. 3. Eləyir 140 vurulsun. 3. 0 2 1 hatta 420. 420. Deməli birinci sualın buradaki sualın cevabı 420 oldu. Əkobunu tapdık gördüğünüz gibi 420. Deməli qalan variantlarda nümunə gətirdim sizə. Özünüz işləyin, çalışın. Nömrə 2'ye keçək. Nömrə 2'ye baxaq. Nömrə 2. 12 ve 18. Birinci şərti oxumaq heç vaxt yadınızdan çıxmaz. Verilmiş ədədlərdə sadə vurğuları ayırmaqla onların en küçük ortak bölünəni tapın. En küçük ortak bölünən neydi? En küçük ortak bölünən. Baş hərflər əkyob. Yani özünü şaşırmaya ehtiyac yoktur burada. En küçük ortak bölünən 18. Bakın 12 2 6 2 3 3 1. Deməli 18 2 9 9 bakın. Səhv yer çəkdim. Üzülü sayın. 18 2 9 bakın 3. Bunu dikkatli olmalıyıq. Tek ədədlər heç vaxt 2'ye bölünmür. 3 3 burada da 1. Cevap 1. Ekran bulandı. Ha, düzeldi. Gördüğünüz gibi burada ortak olanları seçirik. 2 2 sonra 3 3 3 3 gördüğünüz gibi. Deməli burada ortak olmayan bunlar kaldı. Ama yadınıza çalmayın. Böyüyü 18 18'e bakmırıq. Burada
12'de 2'ni alırıq. 18'i vuruq 2'ye 36. 36. Deməli cavab oldu 36. Bir nümunə gətirdim. İndi isə nömrə 3'ə baxaq. 3'ə baxaq. Bəli. Nömrə 3. Uşaqlar. Sizə bir sual verin burada. Bəlkə bilərsiniz. Qarşılıqlı sadələrin bir növü, yəni necə olurdu növləri? Növlərdə yox. Yəni bəzəni qarşılıqlı sadələr olduğunu tapmaq lazım deyildi. Məsəl üçün bu biri. Sual verəcəm dedim. Çəşit cavabı özüm tərsinə etdim. 10, 11. Məsəl üçün bunlar ardıcıl ədədlərdir. Bunlar deməli qarşılıqlı sadələr. Yəni bunların hansını tapacaq? 10'u vuruq 11'ə cavabı deyirəm sizə. 10'u vuruq 11'ə. 110. 110. Bəli, burada cavab 110. Gördüğünüz gibi 100 yazılır. Bu səhvdir. Əkov. Ne demiştik? Yazınızdadırsa. A, B. A. B, A'ya bölünürsə, yəni. Bax, gördüğünüz gibi cavab 44 almalıdır. A almalı cavab. Ama burada əksini verirdilər. Əkov olsaydı əgər bunu seçərdi. Ama əbovda bunu seçməyi 44. Bu səhvdir. Əkov 6, 16. Əkov 6, 16. Birinci sadə vuruqlarını gəlin ayıraq. 6, 2, 3, 1. Biri səhv yazdım. Buradan yazmalıydım. Deməli 16 idi bir də. 2, 8, 2, 4, 2, 2, 1. 2, 2, 1. Deməli uşaqlar. Burada gördüğünüz gibi ortak bu 2 kiravat. 3 yoktu. Burada gördüğünüz gibi 3 yoktu. 16 bunu 2, 32. Bəli. Burada da cevap gördüğünüz gibi 32 olur. Gəlin keçək 4'ə. Şifahi tapın. Bəli, şifahi tapa bilərik. Şifahi tapa bilərik. Təbii ki, bu bunun bölənsə cavab 30 alınmalıdır. 30 alınmalıdır. Bu da bunun bölənsə cavab 80 alınmalıdır. Burada da 96 almalı. Gördüğünüz gibi AB hamısı AB'dir. Ama B bölünür A'ya. Bu mesela için A'dır. Burada. Bu da B'dir. Bu ikisi yani bu buna bölünürse deməli cavab budur. Bu. Düzeldi. Bu buna bölünürse cevap budur. Bu buna bölünürse cevap budur. Bu buna bölünürse gösterin. Bu buna bölünürse cevap budur. Bəli, şifahi tapa bilərim bunu. Bir de yani müəllimin yazdığına gəlsə, bunu yani sadıqla arama ehtiyac yoxdur. Müəllimə və yaxud hansı sinif yoldaşı sizə kömək istədi bu sualda. Bunu belə izah edib bilərsiniz. Qardaşınız, bacınız fərqi yoxdur. Kimsə yəni bunu elə belə izah edib bilərsiniz ki, bunu böləndim. Gəlin uşaqlar 5'ə keçək. Ədədə ortası sadə vuruqların hansını istifadə etməklə əkobı tapın. Ədədlərin ortak sadə vuruqlarını. Ortak, bəli. Əkob. Bunu sadə vuruqlarına ayıraq. Əkob. Göstərim sizə. 48 2 24 2 12 2 6 2 yani uzaldım. 3 1 çatdı. 3 bura 1 yazıram. Başqa hansı ədədimiz var idi? 80. 80 2 42 22 12 5 1. Uşaqlar baxaq. 1 2 3 4 2 3 4. Gördünüz ki, yəni içində 2 sayın deməli 2'lər çıxır. Burada 3 qalır. Deməli 83 vurmayı cavabı 240 alır. Düzdür uşaqlar. Cavab deməli əkobun bu ikisi əkobun cavabı qələm qutardı. Yox. 240 olmalıdır. 5 saniyə qələm değişim.